Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyinin bugün yaydığı məlumata görə, dumanlı hava və məhdud görmə şəraitindən istifadə edən qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri Azərbaycan ordusunun bölmələrinə qarşı təxribat törətməyə cəhd ediblər. Dərhal görülən tədbirlər nəticəsində qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri geri çəkilməyə məcbur edilib. Baş vermiş insident barədə Rusiya sülh məramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə birgə monitorinq mərkəzinə məlumat verilib. Nazirlikdən verilən məlumata görə Azərbaycan ordusunun bölmələri sırasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Ermənistan kivlərinin yaydığı məlumata görə martın 25-də günorta saatlarında Qarabağın Fərrux kəndi və eyni adlı yüksəkliyi yaxınlığında döyüş olub. Döyüş nəticəsində erməni tərəfi 2 nəfərini itirib, 14 nəfəri isə yaralanıb. Məlumatlara görə Azərbaycan hərbiçiləri bu strateji yüksəklikdə erməniləri sıxışdırıb çıxarıb, Rusiya sülh məramları isə azərbaycanlıları geri çəkilməyə məcbur edə bilməyiblər. Erməni mətbuatı eyni zamanda yazıb ki, Azərbaycan tərəfi erməni mövqelərinə pilotsuz təyyarələrlə hücum edib. Xatırladaq ki, Azərbaycan silahlı qüvvələri bir gün əvvəl martın 24-də Fərrux kəndini və eyni adlı hündürlüyü tutaraq ora yol çəkməyə başlayıb. Azərbaycan hərbiçilərinin Fərrux kəndini atəş açmadan nəzarətə alması Rusiya sülh məramlarının isə baş verənlərə müdaxilə etmədiyi deyilir. Azərbaycan Müdafiə Nazirliyi isə hərbi əməliyyatı şərh etməyib. Onu da xatırladaq ki, Qarabağın keçmiş Əsgəran rayonundakı Fərrux yüksəkliyi strateji əhəmiyyətə malikdir. Bu, dominant hündürlükdən Əsgəran rayonunun əksər hissəsini zamanda rayon mərkəzini silah altında saxlamağa imkan verir. Rusiya azərbaycanlıları Kırım'a deportasiya etmək istəyir. Bu barədə məlumatı Ukrayna Başnazirinin müavini müvəqqəti işğal olunmuş ərazilərin reinteqrasiyası üzrə naziri İrina Verichuk deyib. Bu bildirib ki, işğalçılar nümayiş aksiyası planlaşdırıblar. Onlar Xersondan etnik erməniləri, azərbaycanlıları və axska türklərini zorla Ukraynanın işğal olunmuş Kırım'a sürgün etməyi planlaşdırırlar. Verichuk rusların bu addımını cinayət adlandırıb. Bugündən Ukraynada 4 humanitar dəhliz açılıb. Ukraynanın ombudsmanı Lyudmila Denisova öz Facebookunda məlumat verib ki, martın 26-sında Kiyev vilayətinin 4 istiqamətində mülki şəxslərin təxliyəsi üçün humanitar dəhlizlərin açılması razılaşdırılıb. Amerika kəşfiyyatı Rusiya qoşunlarının Gürcüstandan Ukraynaya yeridildiyini qeydə alıb. Bu barədə cümə günü jurnalistlərə ABŞ Müdafiə Nazirliyinin yüksək vəzifəli nümayəndəsi məlumat verib. Duranın Washington müxbirinin verdiyi məlumata görə, Amerika kəşfiyyatı Rusiyanın Gürcüstandan əlavə qüvvələr göndərməyə çalışdığının ilk əlamətlərini əldə edib. Pentagon nümayəndəsi deyib ki, onlar Gürcüstandan müəyyən sayda qoşunların yeridildiyini görüblər. Müdafiə Nazirliyinin nümayəndəsi bu qoşunların nə sayını, nə hara göndəriləcəyini, nə də Ukraynaya nə vaxt çatacağını açıqlaya bilməyib. Pentagonun fikrincə, bugün Rusiya hərbiçiləri yerüstü əməliyyatlar keçirməkdə daha az maraqlıdırlar və Ukraynanın şərq hissəsində Donbasda cəmləşiblər. Pentagonun fikrincə, qarşıda ağır döyüşlər gözləyir. İstanbul Boğazının Qara Dənizdən girişində yad cisim aşkarlanıb. Türkiyə mətbuatının verdiyi xəbərə görə Rusiya gəmlərinin qarşısını almaq üçün Ukraynanın Odessa tərəfdən Qara Dənizə buraxdığı minaların fırtına səbəbi ilə İstanbula qədər üzüb gəlmək ehtimalı böyükdür. Türkiyə Milli Müdafiə Nazirliyi Bosfor Boğazında minaya bənzər cismin zərərsizləşdirdiyi barədə məlumat verib. Məlumatda deyilir ki, 26 martda Bosfor ərazisində mülki kommersiya gəmisi tərəfindən minaya bənzər cismin aşkarlandığı haqda məlumat alınandan dərhal sonra sahil mühafizə dəstələri operativ şəkildə hadisə yerinə göndərilib. Minaya oxşayan cisim sualtı müdafiə qüvvələri tərəfindən nəzarətə alınaraq zərərsizləşdirilib.
Ukraynada Rusiya hərbiçilərinin girovluğunda olan Azərbaycanlı tələbə ailəsinə zəng edib. Hüseyn Abdullayevin valideynləri onun azad olunması üçün rəsmi qurumlara müraciət etdiklərini bildiriblər. Tələbənin atası Amin Abdullayev deyib ki, dünən axşam saatlarında oğlu zəng edib. Hüseyni saxlayan adamlar deyiblər ki, onunla hər şey normaldır, lakin onun yerini deyə bilməzlər. Hüseyn də telefon danışığı zamanı ailəsinə yaxşı olduğunu bildirib. Xatırladaq ki, Hüseyn Abdullayev Mariupol Universitetinin 3-cü kurs tələbəsi idi. Sığınacaqdan çıxaraq şəhəri tərk etmək istəyərkən, avtomobildə olan şəxslərlə birgə Rus hərbiçiləri tərəfindən girov götürülüb. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə martın 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, gün ərzində yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-6, gündüz 12-17, Bakıda gecə 4-6, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycan rayonlarında da sabah hava yağmursuz keçəcək. Lakin axşama doğru bəzi yerlərdə yağış yağacaq. Dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Havanın temperaturu gecə 2-7, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 2-7 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.